Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mürselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Ama ba'd. Aziz mühterem salmanlar. Demek ilk önce öz nefsime mühsere Allah'tan korkma tövsiye edirəm. Daha sonra yeni dərsə başlaması istəyirəm. Yani bu ders inşallah bir neçə dərsdən ibarət olacaq. Mühüm bir dərsdir. Yani elə bir mövzunu əhatə edir ki, yani doğrudan da yani bu dərsdən faydalanmaq hər birimizə lazımdır. Sözsüz ki, bu dərslər birinci özümüzə aiddir, biz tələbələrə aiddir, daha sonra sizlərə aiddir. Yəni bu dərslər birinci öz nəfsimizə xatırlatmadır, sonra sizlərə xatırlatmadır. Allah subhanahu bu dərsləri bizim əleyhimizə deyil, əleyhimizə etsin. Deməli, danışacağım mövzu namaz haqqındadır, qardaşlar. Yəni, və bu dərslər bir neçə, dedim ki, bir neçə dərsdən ibarət olacaq. Və seçdiyim kitab da inşallah gözəl bir kitabdır. Elə də böyük kitab deyil, təxminən 90-100 səhifədən ibarət olan bir kitabdır. Kitabın müəllifi də Şeyx Abdurrazaq Əlibadır. Hafizahullahdır. Şeyh Abdülmus Abbatın oğludur. Şeyh Abdurrazaq Əlibadır Əlibadın Abbatdır. O da atası kimi, Şeyh Abdülmus Abbat kimi həm universitetimizdə, Mədinə Universitetində, həmçində Peyğəmbər Məscidində müəllimdir. Allah subhanətə hər iki şeyhi qorusun, ömürlərini Allah itaətdə uzatsın, bərəkətləndirsin, uzatsın. Deməli, Şeyh burada kiçik bir müqəddimədən sonra yəni bəzi məsələlərə toxunur. İnşallah müqəddimədə də şeyx yəni bizə namaz haqqında bəzi xatırlatmalar edir ki, yəni bu namaz yəni nə qədər əhəmiyyətli bir ibadətdir. Yəni bu namaz elə bir ibadətdir ki, bununla insanın əməlləri düzəlir, insanın süluqu, ədəbi, əxlaqı, dünya və axirət işləri düzəlir. Yəni bu namaz elə bir ibadətdir ki, bu onu sevənlərin gözlərinin sevincidir. Bu namaz müvahhidlərin, tövhid əhlinin ruhlarının ləzzətidir. Bu namaz abidlərin bağı boxsanıdır. Bu namaz xuşu əhlinin nəfslərinin ləzzətidir. Yəni bu namaz Allahdan bir rəhmətdir mömin qullar üçün. Allah subhanahu taala bu namazı yəni bu namazla müsəlmanları, möminləri, insanları hidayətə gətirir. Allah subhanahu taala bu namazı onlara bildirir, onlara tərif edir və daha sonra Allah subhanahu taala yəni bu namazı öz peyğəmbərinin sadiq əmin peyğəmbərinin əli ilə bu namazı bizlərə rəhmət ola bilə hədiyyə edib. Yəni bununla insanlar, möminlər, daha doğrusu yəni müsəlmanlar, möminlər bu namazın vasitəsilə Allah qatında onların hörməti artır. Onlar şərəfə, kəramətə nail olurlar. Bununla onlar Allaha yaxınlaşırlar. Sözsüz ki, qardaşlar, Allah subhanahu wa ta'ala bizə ehtiyac yoxdur. Lakin Allah subhanahu ta'ala bu ibadətləri, xüsusilə bu namazı nəyə görə bizlərə vacib edir, bizlərə fərz edir, bizlərə buyurur? Allah subhanahu ta'alanın yəni rəhmətin qazanmaq üçün. Bu Allahdan bir minnətdir. Və Allahdan bizim üçün olan bir fəzilətdir. Yəni Allaha yaxınlaşmaq üçün Allahdan bizə olan bir hədiyyədir. Allah katında sevimli qul olmaq üçün, Allaha yaxın olmaq üçün, Allah katında hörmətli, kəramətli olmaq üçün bu namaz bizim üçün bir hədiyyədir, qardaşlar. Və bunun nəticəsində, necə dediyim kimi, yəni şeyx də buyurur bunu, yəni bununla insanlar Allaha yaxınlaşır, Allaha yönəlirlər və bununla onlar ibadətdən ləzzət alırlar. Yəni bu ibadət çox böyük və əzəmətli bir ibadətdir. Təsəvvür edin, bu elə bir ibadətdir ki, Allah subhanahu wa ta'ala bunu 7 qat səmanın üzərində Peyğəmbər s.ə.v ilə Allah subhanahu ta'ala görüşdüyü zaman, yəni İsra və Mi'raj vaxtı Allah subhanahu ta'ala bu namazı bizlərə fərz edib. Mi'raj səfərində Allah subhanahu bu namazı bizlərə fərz edib, 5 namazı bizə fərz edib. Yəni bu namazın əzəmətliyinə, ucalığına dəhat eləmirmi? Qədrin qiymətini bilməliyik bu namazı. Yəni bu namazı zay edən insanlar çoxdur. Kim bu namazı zay edərsə Allah subhanahu ta'ala onu qorumaz, onu zay edər. Ona görə qardaşlar, yəni bilmək lazım ki, namaz əzəmətli bir ibadətdir. Və şeyx də Allah razı olsun, burada bəzi xatırlatmalar elətdikdən sonra, yəni bu müqəddimədə bəzi şeyləri bizə bildikdən sonra, namaz haqqında danışdıqdan sonra qısa olaraq, yəni başlayır, yəni ünvanlardan da, yəni ünvan, hər yəni mövzu haqqında ünvan qoyur və onun haqqında danışır. Və şeyx də bu kitabı öz xutbələrindən cəm edib, yəni xutbələrində namaz haqqında danışır və oradan cəm edib və həmçinin bəzi əlavələr etməklə belə bir kitabı ərsəyə çatdırıb, bizlərə təqdim edib. Allah subhanahu ondan razı olsun. Ümumiyyətlə, bütün alimlərdən, şeyxlərdən Allah razı olsun. Yəni onların sayəsində biz dinimizi öyrənirik. Allah hər birini qorusun və onlar peyğəmbərlərin varisləridir. Onlar yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bu elmi miras olaraq götürüblər və kim də bu mirasdan götürərsə böyük bir paydan götürmüş olar. Və şeyx deməli ünvan, yeni bir ünvan haqqında danışır. Yəni müqəddimədən sonra belə bir ünvan haqqında danışır. Ünvanın adı da ki, peyğəmbərlər, bütün peyğəmbərlərə namazın fərz olması. Deməli namaz Peyğəmbər sallallahu əleyhi və səlləmdən öncə, yəni Məhəmməd sallallahu əleyhi və səlləmdən öncə bütün peyğəmbərlərə vacib idi. Və Allah subhanahu təala bunu, yəni Quran-Kərimdə bir çox yerdə bəyan edib bizə bildirib. Deməli təsəvvür edin ki, qardaşlar, yəni bu namazın görün məkanı,
qədəri qiyməti, yəni o qədər uzadır ki, əzəmətliyi o qədər uzadır ki, Allah Subhanahu wa Taala bu namazı bizdən öncəki peyğəmbərlərə də vacib edib. Və o namazın, yəni bu namazın, bu ibadətin ucalığı, təzimi, qədri qiyməti haqqında da onlara xəbər verib. Və bu haqda Allah Subhanahu Taala Quran kimi bir çox yerlərdə bildirir və onlardan bəzi ayələr sizlərə xatırladacağım, sizlərə deyəcəm inşallah. Deməli, Yunus Aleyhisselam qıssasında o zaman ki, böyük balıq, yəni balina Yunus Aleyhisselamı udduqdan sonra baxın görün Allah Subhanahu Taala nə deyir Quran-Kərimdə. Allah Taala buyurur ki: "Fəlavla ennehu kana minel musabbihin lalabita fi batnihi ila yawmi yub'athun." Əgər o bizi, yəni Yunus Aleyhisselam bizi təsbih edən qullardan olmasaydı, qiyamətə qədər balığın bətnində qalardı. İbn Abbas da radiyallahu anhuma buyurur ki, yəni musabbihin, yəni bizi təsbih edənlərdən olmasaydı, təsbih edənlər, yəni ki, deyir, namaz qılanlardan olmasaydı. Həmçin Səd ibn Cübeyr də, Qatədə də bu ayənin təfsirində bunu deyiblər. Deməli, əgər namaz qılanlardan olmasaydı, qiyamətə qədər balığın bətnində qalardı. Yəni bu namazın dəyərinə, təziminə, ucalığına dəat edəmirmi? Həmçinin İbrahim əleyhissəlam haqqında Allah Taala zikr edir. O vaxt ki, o İsmail əleyhissəlamı bir, yəni ağac kol bitən bir yer olmayan bir vadidə sakin etdiyi zaman baxın görün nə deyir. Deyir ki: "Rabbana inni askantu min zurriyyati bi vadin ghayri zi zar'in 'inda baytikal muharram. Rabbana li yuqimus salah." İbrahim əleyhissəlam deyir ki: "Ey Rəbbimiz, mən nəslimdən bəzisini sənin evinin yaxınlığında heç bir bitki olmayan bir vadə sakin etdim. Ey Rəbbimiz, onlar namaz qılsınlar" deyə bir etdim, subhanallah. Baxın, Allah Subhanahu Taala burada, ümumiyyətlə bu ayədə namazdan başqası zikr olunmur. Yəni Allah da görür burada namazı zikr edir. Və bu da onu göstərir ki, namaz qədər heç bir əməl namaz kimi fəzilətli, dəyərli ola bilməz. Həmin Allah Taala buyurur ki: "Və izbə və anə li İbrahimə məkənəl beyti ən lə tuşrik bi şeyə və tahhir beyti li təifinə vəl qaimina vər rükə'is sucud." Bir zaman biz İbrahimə evin, Kəbənin yerini nişan verib, mənə heç bir şeyi şərik qoşma, evimi təvaf edənlər, namaza duranlar, rükû və səcdə edənlər üçün təmizlə demişdik. Və həmçinin İbrahim əleyhissəlam duasına baxın, deyir ki: "Rabbi cəalni muqimas salati və min zurriyyəti rabbana və təqabbal duə." Ey Rəbbim, məni və zürriyyətimi namaz qılanlardan et. Ey Rəbbimiz, duanı qəbul et, subhanallah. Yəni görün, deyir ki, məni və zürriyyətimi namaz qılanlardan et, subhanallah. Həmçinin İsmail əleyhissəlam şəni haqqında Allah Taala buyurur ki: "Vazkur fil kitab İsmail." Kitabda İsmail də yad elə. "İnnehu kana sadiqal va'di və kana rasulan nabiyyə." O, sözündə sadiq olan peyğəmbər, rəsul idi. "Və kana ya'muru ahlihi bis-salati vəz-zəkə." Və öz ailəsinə namazı və zəkatı əmr edərdi. Eləcə də İsaq əleyhissalamın şəhəni haqqında Allah Taala buyurur ki, onun zürriyyəti haqqında: "Və vəhəbnə ləhu İshaqə və Yaqubə nafilə." Biz ona, yəni İbrahimə, İshaqı və Yaqubu bəxş etdik. "Və kullən cəalnə salihin." Və onların hər birini salihlərdən etdik. "Və cəalnəhum əimmətən yəhdunə bi əmrinə və əvhəynə iləyhim fi'ləl xeyrat və iqaməs saləti və itəəz zəkə." Biz onları, yəni öz əmrimizlə onları doğru yolu göstərən imamlar rəhbərlər etdik. Onlara xeyirli işlər görməyi, namaz qılmağı və zəkat verməyi vəhy etdik. Həmçinin Şüayb əleyhissəlamın qissəsində, yəni o vaxt ki, Şüayb əleyhissəlam öz qövmünü Allahdan qeyrisini ibadə etməyi onlara qadağan etdiyi zaman, həmsinin tərəzi və mizanda insanları aldatmağı onlara qadağan etdiyi zaman, görün nə deyirlər? Deyirlər: "Ya Şüaybu, əsalatu kətəmuruka ənnətruqə mə ya'budu əbəuna." Baxın nə deyirlər? Deyirlər ki: "Ey Şüayb, babalarımızın ibadət etdiklərini tərk etməyimizi sənə əmr edən namazındırmı?" Subhanallah. Və bu da onu göstərir ki, qardaşlar, burada dəlil var ki, yəni onu göstərir ki, onlar bilirdilər ki, yəni Şüayb əleyhissalam namaz kimi heç bir əməli bu qədər təzim etmirdi. Yəni ən çox təzim etdiyi namaz idi. Hətta onlar belə bunu bilirdilər, görürdülər. Eləcə də Musa əleyhissalamın qissəsində. Deməli, eləcə də Musa əleyhissalamın qissəsində o vaxt ki, Allah Subhanahu onunla danışdı və ona yəni Allaha ibadət etməyi əmr etdikdən sonra ilk olaraq əmr etdiyi, fərz etdiyi şey nə oldu? Namaz oldu. Baxın, görün nə deyir Allah Subhanahu Taala. Deyir ki: "Fəstəmi'limə yuhə."
sənə vəhy olana qulaq as. İnnəni ənəllahu la ilahə illə ənə fə'budni və aqimis salətə li zikri. Yəni Allah Teala deyir ki, deməli sənə vəhy olana qulaq as, bil ki, məndən başqa ibadət layiq olan məbud yoxdur, mənə ibadət et və məni xatırlatmaq üçün, məni xatırlamaq üçün namaz qıl. Görürsünüz, yəni özünə ibadəti əmr etdikdən sonra, yəni tövhidi əmr etdikdən sonra ilk əmr etdiyi şey nə oldu? Namaz oldu. Demə bu da onu göstərir ki, namazı necə əzəmətli, necə fəzilətli bir əməl olduğunu göstərir. Yəni əməllər içərisində necə fəzilətli, necə əzəmətli bir ibadət olduğunu göstərir. Çünki Allah Subhanahu taala baxın, Musa əleyhissalamı xitab etdiyi zaman bu əməldən başqa bir əməldən öncə, yəni bu əməldən öncə başqa bir əməllə başlamır. Yəni tövhiddən sonra nə ilə başlayır? Namazla başlayır. Demə bu da yəni Musa əleyhissalama əmr etdiyi şey nə olur? Allah Subhanahu taalanın yəni, zahir əməllərdən namaz olur. Həmçinin Allah Teala da Musa əleyhissalama əmr edir ki, yəni qövmünə Allah iman gətirmə əmr etdikdən sonra, Allah imanı əmr etdikdən sonra, iman gətirdikdən sonra ilk olan nəyi əmr edir onlara? Musa əleyhissalama buyurur ki, əmr etsin nəyi? Namazı. Allah Teala deyir ki, "Və əvhaynə ilə Musa və axihi ən təbəvvə li qəvmikuma bi Misra buyutan və cəalū buyutakum və cəalū buyutakum qiblətan və aqimus salə." Biz Musaya və onun qardaşına cəmaatınız üçün Misirdə evlər hazırlayın. Evlərinizi namazgah edin və namaz qılın. Möminləri müjdələ deyə vəhy etdik. Deməli, biz Musaya və onun qardaşına cəmaatınız üçün Misirdə evlər hazırlayın. Evlərinizi namazgah edin və namaz qılın. Möminləri müjdələ deyə vəhy etdik. Subhanallah. Görürsünüz qardaşlar, deməli tövhiddən sonra ilk əmr ondan nə oldu? Namaz oldu. Bunu Allah Teala həm Musa əleyhissalama əmr etdi, həm də əmr etdi ki, qövmünə də bunu bildirsin. Həmçinin Davud əleyhissalam qardaşlar. Baxın, Allahın peyğəmbəri o vaxt ki, yəni xata olur, xataya düşür və bundan tövbə etmək istədiyi zaman, yəni dönüş yeri namaz olur, namaza qayıdır. Və Allah Teala nə deyir onun haqqında? Deyir ki, Allah Teala "Fəstəğfərə rabbəhu və xarra rakiəu və ənəb." Deyir, Allahdan bağışlanma dilədi və rükuya gedib tövbə etdi. Həmçinin Süleyman əleyhissalam, o vaxt ki ona atlar, axşam çağı atlar ona göstərildi, atlara başı qarışdı, hətta deyir namazın vaxtı çıxdı və çox peşman olur. Çünki atlar onun başını qarışdırır, atlara baxmaqla, atlara seyr etməklə, elə olur ki namazın vaxtı çıxır və çox peşman olur və Allaha tövbə edir. Baxın, görün, Allah subhanahu taala onun haqqında nə deyir? Deyir ki, Allah taala, "Vəvəhəbnə li Davuda Süleyman, ni'məl abdu innəhu əvvab." Biz Davuda Süleymanı bəxş etdik. O necə də gözəl qul idi. Daima Allaha üz tutardı. İz uridə aleyhi bil aşiyyi safinatul ciyad. Allah Teala deyir ki, bir dəfə axşam çağı ona çapar atlar göstərildi. Fəqalə inni əhbəbdu hubbəl xeyri ən zikri rabbi hətta təvarət bil hicab. Süleyman Əsələmə dedi ki, mən günəş üfüqdən batana dək nemətə olan məhəbbəti Rəbbimi zikr etməkdən üstün tutdum. Subhanallah. Rudduha aleyyə. Görün nə deyir Süleyman Aleyhisselam. Rudduha aleyyə. Fətafiqa məsxən bis suq vəl ə'naq. Süleyman Aleyhisselam deyir ki, onları yanıma qaytarın atları. O atların qıçlarını və boyunlarını vurmağa başladı. Subhanallah. Görün necə, yəni peşman olur və qınayır və buna görə də həm öz nəfsini qınayır, yəni həmçinin atları da cəzalandırır. Yəni Allahı zikr etməkdən yayındırdığı üçün yəni, bu nemətə seyr etməklə Allah zikirdən yayındığı üçün baxın görün necə peşman olur və nədir. Həmçə İbn-i Kəsir də yəni, rahiməhullah buyurur ki, yəni sərəflərdən, yəni, müfəssil təfsir əhlində olan sərəflərdən deyir, bəzə qeyd edirlər ki, yəni o, yəni bu atlar əsr vaxtında bu atlara seyr etməklə məşhur olmuşdur və ona görə də məşğul olduğuna görə yəni namazın vaxtı çıxmışdır. Yəni sözü ki, deyir, o bunu qəsd etməmişdir. Yəni qəsdən deyir namazı tərk etməmişdir. Sadəcə unutmuşdur. Necə ki peyğəmbər sallallahu əleyhi və səlləm dedi Xəndək döyüşündə əsl namazın vaxtını qaçırmışdır döyüşə başı qarışdığı üçün. Və hətta elə olmuş ki, yəni peyğəmbər sallallahu əleyhi və səlləm döyüşə başı qarışdığına görə əsl vaxtında deyir məğribdən sonra qılır. Eləcə də Süleyman əleyhissalam deyir bunu qəsdən etməmiş. Sadəcə deyir unutqanlığından başa atları seyr etməkdən qarışdığına görə belə olmuşdur. Həmçinin baxın Zəkəriyyə əleyhissalamın qıssasında görün Allah Teala nə deyir onun haqqında. Fənadətul mələikətu və huva qaimun yusalli fil mihrab. Baxın deyir ki, ata deyir ki, mələklər ona xitab etdiyi zaman, mələklər onu çağırdığı zaman o deyir mihrabda namaz qılırdı.
Yəni mələklər onu çağırdı. O mehrabda namaz qıldığı vaxt mələklər onu çağırdı, ona nida etdilər. Subhanallah. Yəni bu da onu göstərir ki, baxın, əvvəlki peyğəmbərlər namaz qılardılar. Eləcə də İsa əleyhissəlamın hekayəsində. Baxın, Allah Taala onun haqqında danışdığı zaman, o vaxt Allah Taala onu beşikdə körpə vaxtı ki, Allah Taala onu danışdırır. Görün nə deyir? Deyir: "Qale inni Abdullahi ataniyel kitabe ve cealani nebiyye." Baxın, İsa əleyhissəlam deyir ki, həqiqətən mən Allahın quluyam. Mənə kitab verildi və məni peyğəmbər etdi. Mənə kitab verdi və məni peyğəmbər etdi. Və cəaləni mübarəkan eynəmə kundu. Və harada oluramsa olum məni mübarək etdi, bərəkətli etdi. Və avsani bis salati və zəkati mə dumtu hayyə. Və mən yaşadığım halda, yaşadığım müddətcə mənə namaz qılmağı və zəkatı mənə Allah Teala əmr etdi, tövsiyə etdi. Subhanallah. Həmçinin baxın, bütün peyğəmbərlərin şəhəni haqqıdır. Yəni, bəni İsrail, İsrail övladlarının peyğəmbərləri haqqında, baxın, altına nə deyir? وَلَقَدْ أَخَذَ اللَّهُ مِيثَاقَ بَنِي إِسْرَائِيلَ وَبَعَثْنَا مِنْهُمُ اثْنَيْ عَشَرَ نَقِيبًا. Allah İsrail oğulları ilə əhd bağlamışdı. Biz onlardan 12 bağçı təyin etdik. وَقَالَ اللَّهُ إِنِّي مَعَكُمْ لَئِنْ أَقَمْتُمُ الصَّلَاةَ وَآتَيْتُمُ الزَّكَاةَ وَآمَنْتُمْ بِرُسُلِي. Baxın, Allah da deyir ki, mən sizinləyəm. Əgər namaz qılsanız, zəkat versəniz, mənim elçilərimə iman gətirsəniz. Subhanallah. Yəni Allah da yəni burada görürsün, yəni namazı zikr edir. Baxın, həmsə Allah da başqa bir ayda, yəni peyğəmbərlər bir-bir zik etdikcə, yəni onları bir-bir xatırladıqca, onları vəsf etdikcə nə deyir Allah Taala? Ulaikellezine en'amallahu aleyhim minen nebiyyin min zurriyyati Adem ve mimmen hamalna ma'a Nuhin ve min zurriyyati İbrahim ve İsrail ve mimmen hadeyna ve iştebeyna izâ tutla aleyhim ayatur rahmani harru succeden ve bukiyya. Onlar Allah'ın nimet bəxş etdiyi peyğəmbərlərdən, Adəmin və Nuhla birlikdə gəmidə daşıdığımız kimsələr nəslindən, İbrahimin və İsrailin nəslindən seçib haqq yola yönətdiyimiz kimsələrdəndir. Onlar özlərinə mərhəmətli Allahın ayələri oxunduğu zaman səcdəyə qapanıb ağlayanlardır. Demək, qardaşlar, yəni Allah Subhanahu taala bütün peyğəmbərlər haqqında xəbər verdiyi zaman buyurur ki, onların dönüş yeri, qayıdış yeri nə olub? Namaz olub. Və Allah Subhanahu taala ibadət edərdilər. Allaha tək ibadət edərdilər və Allah Subhanahu taala bu namaza yaxınlaşardılar. Baxın, sonra Allah Subhanahu taala görə nə deyir? Deyir ki: "Fəxalafa min ba'dihim xalfun ada'us-salata wattaba'us-şəhawat fəsawfa yalqawna ghayya." Deməli, öncəki ayədən sonra Allah deyir ki, onlardan da sonra elə bir qövm gəldi ki, onlar bir namazı zayi etdilər və şəhvətlərə tabi oldular və onlar qəy dərəsinə atılacaqlar. Necə ki, təfsirdə gəlir ki, bu cəhənnəmdə bir vadidir, bir dərədir. Subhanallah. Həmçin Peyğəmbər s.ə.v-dən də gəlin hədisdə, yəni onun peyğəmbərlər, yəni Peyğəmbər s.ə.v-dən gəlin hədisdə, yəni bildirilir ki, yəni Allah Rəsulü xəbər verir ki, yəni peyğəmbərlər hər biri yəni namaz qılardılar. Onlar hər biri 5 vaxt namaz qılardı. Necə ki, Cibril əleyhissalam Peyğəmbər s.ə.v-ə namazın vaxtlarını öyrətdiyi zaman, necə ki, İbn Abbasın hədisində gəlir, yəni uzun bir hədisdir. Yəni Cəbrəl əleyhissalam Peyğəmbər s.ə.v-ə namazın vaxtlarını öyrədir. Və sonra nə deyir? Deyir ki, Cəbrəl əleyhissalam: "Hada vaqtul enbiya qablak." Bu səndən öncəki peyğəmbərlərin vaxtıdır. Yəni peyğəmbərlər də bu vaxtlarda namaz qılardılar. Yəni bu da onu göstərir ki, yəni peyğəmbərlər də namaz qılıblar. Öz qövmlərinə namaz qılmağı əmr ediblər. Həmçə ailələrdən gördünüz ki, onların qövmləri də bilirdilər ki, ya onlar namazı necə uzaqdı, necə təzim edirlər. Və sözü ki, bu namaz əzəmətli bir ibadətdir. Bu elə bir ibadətdir ki, insanın dünya və axirət işlərini səhmana salır. Onun qəlbini mutmən edir, Allaha bağlayır. Və namaz elə bir ibadətdir ki, onun tərki də təhlükəlidir, qardaşlar. Necə ki, bəzi hədislərdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni bizimlə onlar arasında olan əhd, yəni müşriklər, kafirlər arasında olan əhd nədir? Namazdır. Kimdir onu tərk eləyərsə, ya şirk etmiş olar, küfr etmiş olar. Aydındır. Həmçinin başqa bir hədislərdə Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, kim namazı tərk edərsə, şirk və küfr etmiş olar. Və s. və çox hədislər var ki, yəni namazın təhlükəli, namazın tərki haqqında nə qədər hədislər var ki, o əməlin nə qədər təhlükəli olduğunu göstərir. Və sözsüz ki, hər bir müsəlman öz namazını qorumalı, namazına qayğı göstərməlidir. Yəni, vaxta-vaxtına qılmalıdır. Çünki namazı vaxta-vaxtına qılmaq möminlərin sifətlərindəndir. Əksinə, namazı zayi etmək, namaza qarşı qayğı göstərməmək, səhlənkarlıq etmək, qardaşlar, münafiqlərin sifətlərindəndir.
Bakın görün Allah Subhanahu ve Teala Nisa suresi ne deyir? Hatta diyor ki: "İnnel münafıkîne yuhâdi'ûne Allâhe ve huve hâdi'uhum." Münafıklar hakikaten de Allah'ı aldatmaya çalışırlar, halbuki Allah onları aldatır. "Ve izâ kâmu ilâ salâti kâmu kusâlâ." Onlar namaza durarken tembellikle kalkarlar, könülsüz kalkarlar. "Yuraûne nâse ve lâ yezkurûne Allâhe illâ qalîlâ." Özlerini cemaate gösterir ve Allah'a oldukça az yad ederler. Subhanallah. Yani bu ayet görürsünüz de tehlikeli bir ayedir. Yani bu ayet gösterir ki namaza karşı sehlenkarlık etmek münafıkların emellerinden olur. Ve onlar bu emeli, yani bu namazı insanlara göstermek için kılardılar. Ve hem için tembelliyle kalkardılar, sehlenkarlık ederdiler. Ona göre de bu pis sifətdən çəkinmək üçün hər birimiz namaza qarşı qayıtış olmalıyıq. Yani sözsüz ki, bu dərslər hamımıza aiddir, qardaşlar. Birinci öz nəfsimə aiddir, sonra da sizləri xatırladıram. Yani Allah subhanahu wa ta'ala bizləri yani faydalanan qullarını etsin. Və bu dərsləri bizim əleyhimizə yox, lehimizə etsin. İnşallah gələn dərsdə yine başqa bir mövzu haqqında danışacaq. Yani hamısı namazla bağlıdır. Və inşallah Allahdan deyirəm ki, Allah Taala bu dərsimiz davam etsin və bu dərsləri bizim üçün faydalı etsin. Sözdə və əməldə bizləri ixlaslı edib xeyrə müvəffəq eləsin. Və sallallahu səlləm alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin.